yaşın. Sen bu... Kızım bir dakika yalan hareketini yapıyor. Rahmin. Hele linki çevirelim. Oradan girişim al. Ama telefonları sessize. Bir de ne dedim bir de değil. Ben çizim orayı. Sırf ayrıca sen bir Hörmətli xanımlar və bəylər, əsas gənclərimiz xoş gəlmişsiniz. Biraz bu narazılığa görə, narahatçılığa görə üzr istəyirik. Bilirsiniz, Müsavat Gənclər Təşkilatı olaraq prezidentliyə namizəd İsa Qəmbərin gənclərlə bir görüşü barədə düşünürdük və bu görüş tək müsavatçı gənclər yox, ümumiyyətlə Azərbaycan gəncliyi ilə düşünülmüşdür. Çünki müsavatçı gənc İsa Qəmbəri tanıyır, İsa Qəmbərin xəttini tanıyır, onun istəklərini bilir, arzularını bilir, yəni eləyəcəkləri işləri bilir. Əsas məqsəd burada bir tərəf və yaxud digər təşkilatların, gənclər təşkilatları ilə, gəncləri ilə İsa Qəmbərin, yəni artıq prezidentliyə namizəd Azərbaycan Respublikasının 2013-cü ildə keçiriləcək prezidentlik seçkilərində namizəd, Müsavat Partiyasının rəsmi namizədi İsa Qəmbərlə görüşünü təşkil eləmək niyyətində idi. Hamınıza təşəkkür edirik ki, gəldiniz. Yəni bu görüş, bilirsiniz, gənclərin görüşüdür və gənclər maksimum rəsmiyyətdən kənar, belə deyək də, daha səmimi ünsiyyət forması olsun deyə biz burada susuzluqdan daha çox bir dost kimi, bir həm yaşıd kimi iştirak edək və İsa bəy də burada iştirak edir, yəqin ona indi söz verəcək, o da öz sözlərini deyəcək. Xahişimiz nədir? Bizə məsəl üçün sosial şəbəkələrdə və yaxud da şəxsi münasibətlərdə bir xeyli suallar verirlər. Məsələn, biləndə ki, biz müsavatçıyıq, hə, siz gəlsəz nə edəcəksiniz? Məsəl üçün, Qarabağ məsələsini necə həll edəcəksiniz? İqtisadi məsələləri necə həll edəcəksiniz? Gənclərə münasibət necə olacaq? İşsizlik problemi necə olacaq? Yəni, istənilən suala burada bugün İsa bəy cavab verəcək və biz də sizin yəqin ki, aktivliyinizi gözləyirik və bəzi suallar artıq sosial şəbəkələr vasitəsilə verilmişdir. Yəqin ki, o sualların sahibləri burada iştirak edə bilməyəcəksə, o sualları da biz İsa bəyə ünvanlayacağıq. Yəni, hamı tam sərbəst olsun. Əgər kimsə mikrofonu əlinə alıb sual verməkdən utanırsa, bizim gənclərimiz vərəqlər, ağ vərəqlər paylayacaq burada qələmdən. Onu yazılı şəkildə də təqdim edə bilərsiniz. Yəni, burada hər şərait yaradılacaq. İstənilən sualı, yəni ki, prezidentliyə namizəd İsa Qəmbərə ünvanlaya bilərsiniz. Bir daha xoş gəldiniz deyirəm və bir daha narahatçılığa görə üzr istəyirik və güman edirik ki, növbəti dəfə Bakı Şəhər İcra Hakimiyyəti bunu nəzərə alar və artıq işğal etdiyi o iclas sallarını, akt sallarını artıq müxalifətin üzünə açar və sizin icazənizlə sözü prezidentliyə namizəd İsa Qəmbərə vermək istəyirəm. Şuarları saxlayaq, şuarları zaman yetişəcək deyəcəm mən sizə nə zaman şuarlar lazımdır. Çünki... Nə bir məsələyət sual qoyur? Məclisin məclisindir, gənclərin məclisindir, senari nəsə mən bilmirəm. Nə bir deyə suç edəyək. Ancaq əgər himni qoyacaqsınızsa, budur himn. Nədiyim? O zaman mən də keçəcəm bu gənclərin sırasına bu qanqamsal şəkil çəkmək. O şəkildə, o şəkildə bir... Bye.
yəni şuar lazım deyil də, lazım onda deyəcəyik. O məqam yetişəcək o hər bir canda. Hə, bir sakit yəni. Mən Müsavat Gənclər Təşkilatına Tural bəyə təşəkkür edirəm ki, bu görüşü təşkil ediblər. Və sizlərin də hamınıza təşəkkür edirəm ki, zaman tapıb bazar günü bu görüşə gəlmişsiniz. Çox təəssüf ki, hakimiyyət sizdən qorxduğu üçün Bakının böyük zallarında bizim belə görüşlər keçirməyəndə imkan verilir. Bizim də öz müsavat qərargahımız olduğu üçün başqa yerlərdə keçirmək, başqa parçaların zallarında keçirmək uyğun görünmür. Ona görə də burada keçirməliyik. Amma bugünkü görüş özü də göstərir ki, bugünkü gənclik zallara yerləşən gənclik deyil. Bugünkü gənclik meydanları dolduracaq gənclikdir. Və bu da olacaq. Çünki tarix boyu bütün müsbət dəyişikləri gənclik yaradır. Bütün hərəkətlərin önündə gənclik gedir. Tarixən də belədir. Mən də öz həyatımda bunu yaşamışam. 88-ci ildə başlayan Milli Azadlıq Hərəkatının önündə gənclər gedirdi. Biz özümüz də o qədər qoca deyildik. 88-də mənim 31 yaşım var idi. Və ətrafımdakı insanların əksəriyyəti də 20 yaşdan 35 yaşa qədər əsasən insanlar idi. Yalnız liderimiz Əbülfəz Elçi bəy bizdən bir qədər yaşlı idi. O da cavan, enerjili, çox pozitiv bir insan idi. O da enerji saçırdı o zamandan etibarən. Yeri gəlmişkən, bugünkü söhbətimizi mövzu ilə bağlı fikirləşəndə yenə də bəyin söhbəti yadıma düşdü. Bəyin sevimli bir anekdotu var idi. O deyir, Sovet dövründə bir dissident Moskvada, Qırmızı Meydanda, Qızıl Meydanda vərəqə paylayırmış. KGB gəlir bunu həbs edir. Aparlar bunu KGB-yə, kağızlara baxırlar, görürlər kağızlar boş kağızlardır, ağ kağızlardır, heç nə yazılmıyır. Soruşurlar bundan ki, bu vərəqələr niyə yayırsan? Deyir, mən Sovet hökumətində deyiləyim, ona görə yayıram. Deyir, ax, heç nə yazılmıyır burada. Deyir, hamı hər şeyi bilir də onu. Bu anekdot Əbülfəz bəy hətta 2000-ci ilin mayında Amerika Birləşmiş Ştatlarının Kongresində Azərbaycanda vəziyyətlə bağlı dinləmə var idi. O zaman Əbülfəz bəy, mən və bəzi başqa siyasətçi dostlarımız, həmkarlarımız həmin dinləmədə iştirak edir. Orada da Kongresmen nələ danışdı, etçilər bu anekdotu. Doğrudan da sizlər hər şeyi bilirsiniz, bizdən də yaxşı bilirsiniz. Biz bugün bir çox şeyləri sizlərdən öyrənirik, gənclərdən öyrənirik. Həm təmaslarımızda, görüşlərimizdə, həm şəbəkələrdə, sizin fikirləriniz, sizin mövqeyiniz bizim üçün həll edici dərəcədə önəmlidir. Çünki Azərbaycanı dəyişmək bugün sizin misiyanız, sizin vəzifənizdir, sizin mərhələdir bugünkü mərhələ. Biz o dövrdə öz vəzifəmizi gücümüz çatan qədər yerinə yetirmişik. Azərbaycanımıza müstəqillik gətirmək istəyirik, gətirmişik. Bizim şuurlu seçimimiz olubdur, bizim nəsildə o zamanki gənclik, o zamanki ziyalılar Azərbaycanın müstəqil bir dövlət olaraq yaşamasını istəyirdilər, əsirdən ayrılmasını istəyirdilər. Tarixi zaman məqam yetişəndə biz o hazır idik, o anlar ona görə də mübarizəyə qalxıb ona nail ola bildik. O mübarizənin önündə də dediyim kimi gənclik gedirdi. Bütün o mübarizənin önündə gənclik gedirdi. Və o mübarizədə minlərlə biz şəhid vermişik. O şəhidlər siyasət meydanında da mübarizədə həlak olanlardır. Eyni zamanda Qarabağ müharibəsində də həlak olanlardır. Qarabağ müharibəsi də bizim istiqlal mübarizəmizin bir hissəsidir. O müharibə Qarabağ müharibəsi deyil, istiqlal müharibəsidir. Çünki o məsələ Moskvanın bizi susturmaq, bizi qorxmaq, bizi yenidən tabi olmağa məcburləmək üçün ortaya atdığı bir məsələ idi. O zaman da gənclik həm müharibə meydanlarında, həm mübarizə meydanında, azadlıq meydanından tutmuş bütün Azərbaycanda fövqəladə dərəcədə möhtəşəm bir mübarizə vardı. Çox böyük fədakarlıqlar oldu. Bu barədə danışmaqla bitən məsələ deyil. Biz bu yolu davam elətdiririk. Və biz təbii ki, missiyamızı dərk edirik. Bu bizim missiyamız müsavatçılıqdır. Rəsulzadə Elçibəy yolunun davamıdır. Eyni zamanda mən çox xoşbəxtəm ki, bugün artıq yeni bir gənclik yetişir. Elə bir gənclik ki, bu Sovet dövrünün totalitarizmini görmüyor. Hər halda müstəqil bir dövlətdə yetişiblər, təhsil alıblar. Müstəqil bir dövlətin vətəndaşı olaraq dünya ilə tanış olublar, dünya dəyərlərini, bəşəri dəyərləri qəbul ediblər, əks ediblər. Bu gənclik bugün ayaqdadır, bu gənclikin qarşısında heç bir qüvvə ala bilməz, heç bir şəkildə dala bilməz. Bugünlərdə hakimiyyət gənclərin fəallığından, cəmiyyətin fəallaşmasından, xalqın mübarizəyə daha çox qoşulmasından qorxaraq repressiyaların yeni dalğasına başladı. Məsəl üçün, NİDA vətəndaş hərəkatından 4 nəfər gənc ağır həbs oldu. Mən dünən okudum ki, bu günlər ərzində NİDA'ya 150 nəfər yeni insan qoşulub. Yəni 4 nəfəri Əliyev rejimi həbs edibdir, 150 nəfər yeni insan həmin təşkilatda qoşulub. Bugünün dinamikası budur. Bugünün riyaziyyatı
rəqəmləri budur. Bugünün məntiqi budur. Hakimiyyətin repressiyaları, hakimiyyətin baskıları, gənclər qorxmaq, cəhbər əksinə yeni-yeni gəncləri bu missiyanı dərk etməyə, bu missiyaya yolunda fədakarlığa hazır olmağa səsləyir və gənclik mübarizəyə qoşulur. Və bunun qarşısını heç bir Əliyev, heç bir İlham Əliyev, heç bir Ramiz Mehdiyev heç nəyə dala bilməzlər. Nə məqalələri ilə, müsahibələri ilə, nə də ki o rezin güllələri ilə, səs silahları ilə və başqa imkanları ilə. Mən buna əminim. Bugün 17 mart Azərbaycan tarixində qeyd olunan bir gündür. 95-ci ildə Qarabağ müharibəsinin, İstiqlal müharibəsinin iyidlərindən biri, qəhrəmanlarından biri Rövşən Cavadov öldürülübdür. Bu rejim tərəfindən, Əliyev rejim tərəfindən öldürülübdür. Təkcə Rövşən Cavadov yox, onlarla Amonçu və həmin bu Amonçuların üsyanında dinç vətəndaşlardan da bir çoxları öldürülüblər. Bu rejimin vicdanında da, əgər varsa vicdan bu rejimdə, bu rejim göklərində, onların vicdanındadır. Rövşənin ölümü, o Amonçuların ölümü. İki gün öncə biz İbrahim Bayandırlı'nın dünyasının dəyişməsinin 3-cü il dönümünü qeyd edədik. İbrahim'i bəlkə tanıyanlar var aramızda. Çox dəyərli bir dostumuz idi, jurnalist idi və Qarabağ müharibəsinin, İstiqlal müharibəsinin veteranı idi. O da həmin müharibənin əsnə qalsın şəhid idi. Çünki onun müharibədə Şuşanın müdafiəsini aldıdır. Ağır yaralar onun sağlamlığını pozdu və həyatını itirdi. Azərbaycanın azadlığı yolunda, Azərbaycanın idealları yolunda biz bu illər ərzində minlərlə şəhid vermişiz. Mən təklif edirdim ki, Əbül Fəzil Çivəyə başqa olmaqla bütün şəhidlərimizin ruhunu bir dəqiqə üstündə yad edir. Tanrı ruhlarını şad eləsin. Tanrı bütün şəhidlərimizin ruhunu şad eləsin. Amma bugün mən hesab edirəm ki, həm də yeni bir simvolla tariximizə düşəcək, gəncliyin belə geniş bir şəkildə toplaşaraq bu siyasi proseslərdə iştirakını bir daha təsdiq etdiyini, Azərbaycan tarixinə sahib çıxdığı bir gün kimi, mən inanıram ki, bugünkü gün tarixə düşəcək və bu da sizin sayənizdə mümkün olacaq. Mən doğrudan da çox geniş danışmaq fikrində deyiləm. İstəyirəm ki, burada da deyildiyi kimi, söhbətimiz canlı alınsın. Sizin kimin nə sözü varsa, fikri varsa desin, suallar varsa səslənsin, iradlar varsa deyilsin, təkliflər varsa deyilsin. Çünki bu bir fürsətdir ki, hamımız bir yerdə bu məsələləri müzakirə edəcəyik və həm bir-birimizə, həm də ki, bugünkü görüşü izləyən cəmiyyətimizə, xalqımıza mesajlarımızı verə biləcəyik. Ona görə də geniş danışmaq fikrində deyirəm, sadəcə bir neçə məqama münasibət bildirmək istəyirəm. Məmləkətin vəziyyətini hamınız bilirsiniz. Ölkəmiz problemlər içində. Torpaqlarımızın işğal altında olmasından tutmuş, ən sadə məişət məsələlərinə qədər məmləkət problemlər içindədir, ölkəmiz problemlər içindədir. Və bu problemlərin həlli barədə biz çox danışa bilərik, hər bir haqqında təkbir verə bilərik. Məsələn, bu əsgər ölümləri məsələsi son zamanlar cəmiyyətimizi sarsıdan, bütün cəmiyyət üçün çox həssas bir məsələyə çevrilibdir. Doğrudan dəhşətli bir məsələdir ki, atəşkəs olduğu bir şəraitdə, qeyri-döyüş şəraitində yüzlərlə əsgərimiz həyatını itirir. Gənc insanlar, hər birimizin övladımızdır, bizim yaşlı olanların, sizin yaşlı olanların qardaşlarıdır. Bu insanlar nədən bu gənc yaşında həyata vida eləməlidir? Bu hamımızın problemidir və son əsgər ölümü Evli Miriyevin ölümünü bilirsiniz, mətbuatdan xəbəriniz var. Dəhşətli bir faktdır. Və bir maraqlı nüans da oldu ki, bu həlak olan Evgin Miriyev bizim Müsavat Gənclər Təşkilatının sədr müavini Ülvi Quliyevin dayısı oğludur. Bu zamanda şair Akşin Yeniseyin əmisi oğludur. Yəni bizim bu məsələyə münasibətimiz nasib olmayaraq, kim aktiv şəkildə aksiyalara çıxır, etiraz edir, kim susur, kim buna fərqli münasibət göstərir, dəxli yoxdur. Bu evlatlar hamısın. Və bu evlatlara bir sahib çıxmalıyım. Və mən yeri gəlmişdən istəyirdim ki, əgər bu barədə bizim təklifimiz olmuşdur ki, hakimiyyətin iştirakı ilə bir ciddi bir müstəqil komissiya yaransın, orada vəziyyət araşdırmaq üçün, nədən bizim əsgərlərimiz
bu cür kütləvi şəkildə məhv edilməlidir. Niyə bu baş verir? Düşünmək ki, burada bir düşmən əli var, hansısa bir xarici ölkənin kəşfiyyatı düşmənimiz gəlib bizim gənclərimizi orada qətlə yetirir. Bu da bir vəziyyət. Ancaq hər dəfə aydın olur ki, bu qətlin arxasında kiminsə rüşvət xorluğu, kiminsə dələbəyliyi, kiminsə qaydaqanuna əməl etməsi, etməməsi, kiminsə vəhşilik etməsi, bu faktlar yanır. Hər bir əsgər ölümün arxasında bu cür konkret insanlar yanır. Ona görə də əgər hakimiyyət bunu etmirsə, mən hesab edirəm ki, cəmiyyət bir müstəqil komissiya yaratmalı, ictimai komissiya yaratmalı. Mən bunu təklif edirəm ki, jurnalistlərdən ibarət, vətəndaş cəmiyyətin fəallarından ibarət, gənclərdən ibarət, siyasilərdən ibarət, mütəxəssislərdən, hüquqşünaslərdən ibarət bir ictimai komissiya yaradılsın və bu komissiya artıq sistemli şəkildə məsələn araşdırmağa başlasın ki, əsgər ölümləri niyə baş verir və bunun qarşısını almaq üçün nələr edilməlidir. Mən bu təklif edirəm və bu təklif rəsmən də dostlarımıza, silahdaşlarımıza ediləcək, sizin də düşünməyinizi istəyirəm bu barədə. Amma mən də bilirəm, siz də bilirsiniz ki, bu cür təkliflərin vəziyyət dəyişmək mümkün deyil. Hansı problemi danışırsan danış, Qarabağ problemindən, işğal olmuş torpaqlar məsələsindən tutmuş, ən kiçik məişət məsələsinə qədər, hamısı Əliyev rejiminin mövcudiyyət məsələsinə gedir. Bütün Azərbaycan problemlərinin kökü bugün bu rejimdir. Qəddar, avtoritar, oğru, rüşvətxor, görməmiş Əliyev rejimi. 93-cü ildən qiyam nəticəsində hakimiyyətə gəliblər və ölkənin şəxsi mülkiyyətləri kimi idarə edirlər. Əslində qalsa 69-dan Heydər Əliyev hakimiyyətdə olubdu və o zaman bir qədər məhdud uydu imkanları, çünki hər halda bir totalitar sistem var idi. Amma hər halda bu ailə 40 ildən çox da hakimiyyətdədir. Və bu adamlar, bu ailə elə bil ki, bütün Azərbaycanın şəxsi mülkiyyəti hesab edir. Hər bir şeydən gəlir götürmək istəyir. Hər bir məsələdən qazanmaq istəyir. Gözləri doymur. Bəzən deyirlər ki, bəs bunlar getsə yeniləri gələcək, bunlar üçün olsa doyublar, yeniləri gəlsə onlar aç gələcəklər. Hər dəfə bu sözü eşitəndə mən soruşuram ki, bunların gözünün doyduğunu harada görür? Hansı bir əlaməti varmı ki, bunların gözü doyur? Doymur bunların gözləri. Aç gəliblər, aç qalırlar və aç da davam edirlər. Bütün ölkəni ələ keçirdiblər. Ölkənin ən gözəl güşələrini, bulaqlarını, meşələrini, göllərini, çaylarını, çəmənlərini çəpərləyib öz şəxsi mülkiyyətlərinə çevirir. Xalq artıq bu gözəlliklərdən istifadə edir. Ölkənin bütün sərvətlərini neftdən tutmuş insan amilinə qədər hamısını özlərinin gəlir mənbəyinə çevirir. Axı bu neft, bu qaz, bu sərvətlər təkcə Əliyev ailəsinin deyil, bütün Azərbaycan xalqınızdır, hər bir ailənindir, hər birinizindir. Nəyə görə bu bir ailə 9 milyon əhaliyə meydan oxumalıdır, 9 milyon əhalini qul vəziyyətində yaşamağa, nökər vəziyyətində yaşamağa iddia eləməlidir. Nə vaxta qədər buna biz yol verəcəyik. Ona görə də məsələ hakimiyyətin dəyişməsidir, hakimiyyəti dəyişdirmək lazımdır. Başqa yolu yoxdur, heç bir problemi bu hakimiyyət dəyişmədən, Əliyev rejimi dəyişmədən Azərbaycanda həll etmək mümkün olmayacaq. Heç kim özünü anlatmaz. Nə işğal olunmuş torpaqlarımız bu hakimiyyət qaldığı müddətdə azad olunmayacaq, nə təhsildə, səhiyyədə vəziyyət düzəltmək mümkün olmayacaq. Heç bir şeylərdən də gəlmir. Çox səriştəsiz, gözyanı işləyən, dələbəylik prinsipinə yaşayan bir dəstədir bu adamlar. Vəziyyət dəyişmək lazımdır və xalq hakimiyyətə gəlmir. Xalqın hakimiyyətə gəlməyinin yolu mübarizədən keçir. İclaslarla, bəyanatlarla, sərt sözlərdən hakimiyyət dəyişmək. Hakimiyyətin dəyişməyin yolu meydanlardan keçir, mübarizədən keçir. Və eyni zamanda hakimiyyəti dəyişmək üçün zəmin yaradan amillərdən biri də seçkilər. Biz ona görə seçkiyə daxil olmuş. Əgər diqqət yetirirsinizsə, son 20 ildə postsovet məkanında bütün hakimiyyət dəyişikləri seçki ilində baş verir, seçki kontekstində baş verir. Ya az çox imkan yaranıbdır, səs verməklə hansısa bir qüvvə, demokratik qüvvə qalib gəlib, hakimiyyətə gəlibdir. Ya da ki, seçkini saxtalaşdırıblar, xalq ayağa qalxıbdır, Ukraynada olduğu kimi, Gürcüstanda, Qırğızstanda olduğu kimi və hakimiyyət sonunda həm xalqın, həm də beynəlxalq birliyin mövqeyi nəticəsində geri çəkilməyə məcbur olubdur. Deyə bilərsiniz ki, Ərəb təcrübələri də var. Bəli, son illərdə Ərəb ölkələrində hakimiyyət dəyişikləri sırf seçki ilə bağlı olmur. Düzdə onun da seçki ilə bağlılığı var, ancaq sırf seçki ilə bağlı olmur. Amma Ərəb ölkələrində, xüsusən Liviyada bu dəyişiklik nə qədər baha başa gəldi. Xalqda hamımız bunu gördük.
Suriyada neçə vaxtı vətəndaş müharibəsi gedir. 10 minlərlə insan həlak olubdur, məhv edilir. Bax, Azərbaycan üçün belə bir reallıq istəmirik. Azərbaycanda hakimiyyətin vətəndaş müharibəsindən keçərək dəyişməsini, insanların həyatı baxısından başa gəlməsini istəmirik. Nəinki 10 minlərin, bir nəfərin də biz həlak olmasını istəmirik. Ona görə də yol seçkidir. Seçkiyə girib ölkədə vəziyyəti dəyişmək və hakimiyyəti dəyişmək. Bir çox siyasilər, dostlarımız, həmkarlarımız da deyirlər ki, ölkədə demokratik mühit yaratmaq lazım. Axı, demokratik mühit deməklə mühit demokratikləşməyəcək. Halva halva deməklə ağız şirin olmur. Onun üçün gərək mübarizəyə girəsən, meydana girəsən və seçki yolu ilə də meydan mübarizəsi bir yerdədir. Seçki mitinglərə, görüşlərə imkan yaradır. Seçki halkı münaşıqlamaq üçün bir müəyyən imkanlar yaradır. Buna nail olmaq lazımdır və bu yolla da xalqı fəallaşdırıb, xalqı ayağa qaldırıb seçkidə və yaxud seçkidən sonraki günlərdə dinç yolla, demokratik yolla, xalqın gücü ilə hakimiyyəti dəyişməliyik. Hakimiyyət ərəb yolunu seçir. Hakimiyyət öz davranışı ilə göstərir ki, bunlar Mübarəyin, Qəzafinin, Əsədin, Bəşər Əsədin yolunu seçir. O qədər görməmişdikləri bunların gücündür ki, bunlar ağıllarına belə gətirə bilmirlər ki, xalq hakimiyyəti dəyişmək hüququna malik. Ancaq bizim yolumuz dinç yoluna, Yunxalq hərəkatı yoluna ölkəni dəyişməkdir, vəziyyət dəyişməkdir və biz buna nail olmalıyıq, olacaq. Və biz nə etmək istəyirik? Bu arada qısaca demək istəyirik. Bizim mahiyyətimiz müsavatçılıqdır. Müsavatın mahiyyəti əslində qalsa Rəsulzadənin müxtəlif şüarlarında çox aydın şəkildə ifadə olunubdur. Müsavatçılığın qısa mahiyyəti Azərbaycanımızın müstəqilliyidir və Azərbaycan vətəndaşının da xoşbəxtliyidir. Biz müstəqilliyə nail olmuşuq və müstəqilliyi qoruyub saxlayacaq. Heç bir qüvvədə bizdən bu müstəqilliyi ala bilməyəcək. Vətəndaşımızın xoşbəxtliyinə gəldikdə isə bunun üçün xalq özü hakimiyyətdə olmalıdır. Mən vətəndaşın xoşbəxtliyini gəncliyin xoşbəxtliyində görürüm. Gəncliyin xoşbəxt olan xalq xoşbəxt olur. Və buna görə də bizim hakimiyyətin məqsəd, əsas məqsədlərindən biri gənclərin, hər bir gəncin, ümumi şəkildə kağız üzərində gəncliyin yox, hər bir gəncin xoşbəxtliyini təmin edilməkdir. Bu xoşbəxtlik nədən keçir? Bu xoşbəxtlik sağlam həyatdan keçir. Deməli, səhiyyədə vəziyyəti dəyişmək lazımdır, korrupsiyadan qaldırılmalıdır və hər bir gəncin hər hansı bir şəraitdə sağlam yetişməsi üçün hər bir imkanlar olmalıdır. Uzaq olsun, xəstələndiyi şəraitdə də Azərbaycanda keyfiyyətli və ya pulsuz ya da çox ucuz müalicə almaq imkanları olmalı. İrana, başqa ölkələrə getmək məcburiyyəti olmadı. Bunun üçün ölkədə ciddi bir sığorta sistemi yaradılmalıdır. Bütün insanlar, ilk növbədə gənclər sığorta sisteminə daxil olmalıdır ki, onlar pulsuz, yüksək keyfiyyətli müalicə ala bilsinlər. İkincisi təhsildir. Təhsildə vəziyyət dəyişməlidir. Təbii ki, rüşvət qabıqçılardan qaldırılmalıdır. Amma eyni zamanda başqa şərtlər də dəyişməlidir. Hesab edirəm ki, dövlət təhsil müəssisələrində pullu təhsil ümumiyyətlə olmamalıdır. Və özəl universitetlərdə oxuyan gənclərin də təhsilindən dövlət mi, cəmiyyət mi, müxtəlif fondlar vasitəsilə yardım göstərməlidir ki, o gənclər o testin altına düşməsinlər. 4 il, 5 il, 6 il təhsil almaq üçün özlərinin bütün imkanlarını, ailənin bütün imkanlarını səfərbərliyə almağa məcbur olmasınlar. Dövlət bu xərclər üzərinə götürsün, cəmiyyət bu xərclər üzərinə götürsün. Kreditlər verilə bilər bunun üçün. Uzaqbaşı təhsilini alarlar, sonra işləməyə başlayanda yavaş-yavaş qaytararlar o kreditləri. Bunu həlləmək tamamilə mümkündür və bu dediklərin xaricdə təhsilə də aiddir. Bu saatı əgər Azərbaycan Gürcüstandan az gənc göndərilsə xaricdə təhsil almağa, bu biabırçılıq deyil mi Azərbaycan üçün? Gürcüstanda orta məktəblərdə az qala hər bir şagirdə notebook bağışlayırlar. İmkan yaradırlar ki, uşaqlar ilk günlərdən keyfiyyətli şəkildə təhsil ola bilsinlər. Azərbaycan niyə bunu eləməsin? Yəni, bunlar hamısı mümkündür. Və eyni zamanda gənclərin normal yaşaması üçün mənzili problemi həll olunmalıdır. Bu barədə bizim ciddi fikirlərimiz var. Və biz istəyirik ki, xalq üçün mənzil proqramını həyata keçirək. İndiki mənzil tikintisi ki var ölkədə, bu oliqarxların qazancı üçün. Yüzlərlə binalar tikirlər, çox baha başa qiymətə gəlir. Sonra da üstəlik vətəndaşa da həddini artırıb baha satırlar bunu. Halbuki onların maya dəyəri kifayət qədər aşağıdır və biraz da daha səliqəli, səhmanlı şəkildə o evləri çox ucuz hala gətirmək olar ki, gənclərin o evləri almağa, mənzilləri almağa imkanları olsun.
Yani orada əlavə kreditlər verilir. Orada müəyyən şərtlər ola bilər ki, gənc o evi alsın, kirayə ödəsin elə bil, kirayəyə ödədiyi qədər pul ödəsin, ancaq o pul həm də mənzilin alınmasına yönəlsin. Yəni bunun 100 cür üsulları var. Ancaq mən əminəm ki, gənclərin mənzil problemi həll olunmalı. Gənc bilməlidir ki, iş məsələsindən, mənzil məsələsindən görə heç kimin asılı olmayacaq, heç kimin asılılığında olmayacaq, müstəqilliyi qoruya biləcək bu məsələləri. Və bunu həlləmək tamamilə mümkündür. İpoteka öz yerində, ipotekanın şərtləri də dəyişməlidir, gənclər üçün əlverişli mümkün hala gəlməlidir. Ancaq bütövlükdə mən hesab edirəm ki, gənclərə mənzil məsələsində xüsusi güzəştlər edilməlidir. Ailə quran gənclər üçün bu məsələdə ümumiyyətlə hesab edirəm ki, dövlət bunu pulsuz şəkildə boynuna götürməyə təminat verməlidir. Uşaqların hərcidir, başqa məsələlərdir. Burada o qədər geniş imkanlar var ki, deməklə başa gəlir. Və gənclərə həm də qazanmaq üçün imkan verilməlidir. Universiteti, ali məktəbi bitirən gənclərin işlə təmin olunmasına dövlət proqramı olmalıdır. Təkcə ali məktəb deyil, peşə keyfiyyətli təhsil almaq, yaxşı peşəkar, sənətkar olmaq üçün gənclərimizə imkan yaradılmalıdır. Bizneslə məşğul olmaq istəyən gənclərə fərqli şəkildə imkanlar saxlanılmalıdır. Kreditlər verilməlidir, güzəştlər edilməlidir. Məhz gənclər yaradıcıdırlar, bilirlər ki, nəyi nədir həlləmək olar. Yaşlı nəsillər nisbətən daha savadlıdırlar, dilləri bilirlər, dünyanın təcrübəsini bilirlər. Onlara imkan verilsə, bizneslə özlərini də dolandırırlar, bir çox insanların da yaşamaq üçün şərait yarada bilərlər. Eyni fikirlər kəndə də aiddir. Kənddə faktiki olaraq gənclərin yaşamaq, işləmək şəraiti faktiki olaraq yoxdur. Mən söhbət edirəm gənclərimizdən, deyirlər ki, nə ilə məşğuldur? İş yoxdur. Torpaq çatmır bizə. Torpaq olanda da əkməyin mənası olur, çünki məhsulu almırlar, yaxud o qədər ucuz qiymət alırlar ki, bir əkinlə məşğul olmağın xərci qazancından çox olur. Hətta deyir, idmanla məşğul olmağa da şərait yoxdur, çünki bir-iki kompleks tiplər, alimpiya kompleksi, orada da o qədər pul istəyirlər, o qədər şərtlər qoyurlar ki, idmanla da məşğul olmaq mümkündür. Yeganə əlacımız deyir, ya ölkəni tərk edib getməyə qalır, ya da ki, ölkənin çayxalarında darbin oynamaqla başınızı qatır. Burada da dəyişik edəmək mümkündür. Gənclərin torpaq məsələsini həlləmək mümkündür. Bütövlükdə kənd əhalisini verir, onda gənclərin kənddə bizneslə məşğul olmaq üçün şərait yaratmaq tamamilə mümkündür. Bu sahədə çox məsələləri mən deyə bilərəm. Biz indi hazırda seçki platforması üzərində işləyirik. Bütün istiqamətlərdə çox ciddi ideyalarımız, təkliflərimiz var. Bunu birazdan biz layihəni cəmiyyətə təqdim edəcəyik. Elə bu gündə və cəmiyyətə təqdim olunandan sonra sizin təkliflərinizi dinləyəcəyik. Platformamızı təkmilləşdirib, artıq seçki kampaniyasında rəsmən xalqa təqdim edəcəyik ki, biz hakimiyyətə gəldiyimiz təqdirdə nələri etmək fikrindəyik. Bəzən sual yaranır ki, bu qədər güzəştləri, bu qədər vədləri nəyin hesabına verirsiniz, bu hansı maliyyə vəsait hesabına olur? Bu da sualın cavabı çox sadədir. Bu hakimiyyətin oğurladığı pullar hesabına. Təkcə son vaxtlar 48 milyard söhbəti çıxdı, başqa söhbətlər çıxdı. Bu pullar hamısı xalqın puludur. Bugünə qədər oğurlanan pullar da xalqın pullarıdır. Bundan sonra da Azərbaycanın sərbətlərindən Azərbaycana gələcək pullar hamısı xalqın pullarıdır. Bu pullarla sayısız hesabsız məsələləri həlləmək mümkün. Biz müsavat olaraq mahiyyət etibarından sağ mərkəzçi partiyayıq. Biz hesab edirik ki, iqtisadiyyatda azadlıq olmalıdır, azad rəqabət olmalıdır. Ancaq indi bu hakimiyyət xalqı elə bərbad vəzifə salıb ki, müəyyən bir sosial reabilitasiya dövrünə ehtiyac olmalıdır. Müəyyən bir dövrdə gənclərə, vətəndaşlara, xalqımıza imkan verilməlidir. Bir balaca özünə gəlsin, rəqabət halına hazır olsun, ondan sonrasına baxar. Və bütün bu məsələləri həlləmək üçün Azərbaycanın hər cür imkanları var. Azərbaycanın pulları xalqa yönəlməlidir, Azərbaycan sərvətləri xalqın xidmətinə yönəlməlidir, gənclərin xidmətinə yönəlməlidir. İnşallah da biz bunu eləyəcəyik. Və bir sual da var ki, biz bunu kimlə eləyəcəyik? Bizim kifayət qədər güclü komandamız var, ancaq eyni zamanda biz bunu sizlə bir yerdə eləyəcəyik. Elə hesab eləməyin ki, hakimiyyətə gələn üçün biz işləyəcəyik və siz də bizim vədlərimizlə bəhrələnəcəksiniz. Biz hakimiyyəti gəncləşdirmək təbii, axsaqqalların da, təcrübəli insanların da yeri var, onlardan istifadə olunacaq. Ancaq bütövlükdə hakimiyyət gəncləşməlidir. Hakimiyyətdə 25-35 yaşlı insanlar üstünlük təşkil edəməlidir. Ən yüksək nazir vəzifələrindən tutmuş, ən müxtəlif vəzifələrə qədər
savadlı, bacarıqlı gənclərimiz var, sizlər varsınız. Bu dövləti sizlər idarə eləməlisiniz. 35-dən yuxarı nazir olmayacaq, hə? 35-dən yuxarı bizlətliyi başlayır, problem. Ona görə də hələlik 35 yaşa qədər dinərə gənc hesab edirik, amma hələlik zamanda şey baxacaq. Yəni, biz gənclərin hökumətini yaratmaq istəyirik. Sözün həm həqiqi, həm də məcazi mənasında. Həqiqi, məcazi mənasında o mənada ki, bu hakimiyyət gənclər üçün çalışacaq. Həqiqi mənasında ona görə ki, bu, həm də bu hakimiyyətdə gənclər olacaqlar, gənclər bu işləri görəcək. Bizim istədiklərimiz budur və mən inanıram ki, bizim buna gücümüz çatacaq. Çünki Azərbaycan xalqı bütün əlamətlərinə görə çox istedadlı, çox bacarıqlı, zəhmətkeş bir xalqdır. Bizim yazar dostlarımızın xalqı təmkin edəməklərini mən zamanında Mirzə Rəkbərin, Mirzə Cəlilin tənqidi kimi qəbul edirəm. Təbii, özümüz tənqid edəməliyik. Çatışmayan cəhətlərimizə qarşı kifayətlə amansız şəkildə həqiqətlər deməliyik. Hazır, mən bu xalqı 56 ildir tanıyan bir adam kimi deyirəm ki, bizim xalqımız çox bacarıqlı, istedadlı, fədakar, zəhmətkeş bir xalqdır. Bizim insanımız hər şeyə qadir. İmkan olsa hər şeyə qadir. Torpağını azad etməkdən tutmuş, dünyanın ən yüksək sənət nümunələrini yaratmaq qədər hər şeyə qadir bir xalqımız var. Bizim sizlərimiz varsınız və mən bu görüşümüzün həm də Novruz bayramı ərazisində keçməsini çox yaxşı alınmaq hesab edirəm. Hamınızı və sizin simanızda bütün xalqımızı Novruz bayramına zətlən təbrik eləmək istəyirəm. Arzu edirəm ki, bu Novruz dövdə xalqımıza və sizin hər birinizə xoşbaxtlik gətirsin, uğur gətirsin. Və bu Novruz Əliyev hakimiyyətinin tarixin arxivinə göndərildiyi il kimi tarixə yazılsın. Mən inanıram ki, belə olacaq, sizi də bu fəaliyyət mübarizədə fəallığa çağırıram, mübarizəyə fədakarlığa çağırıram. Tanrı Azərbaycanımızı qorusun, Tanrı sizləri qorusun. Sual vermək istəyənlərə biz mikrofon ötürəcəyik. Yəni, kim istəsə bu mikrofonu ötürəcəyik. İstər koridorda olan, istər zalda olan ki, rahat suallarını versin. Yenə qeyd edirəm. Mikrofonla vermək istəməyən yazılı şəkildə vərəqlər veriləcək, onları yazıb verə bilər. Arxadan deyəsən. Ötürün. Görün, kim əl qaldırıb onlara verir. Yəni, Üç, yandır, üç. Yandır onu. Sabı yanıp desin. Sualı ver. Milli Fikir Mərkəzinin Sadiq Qasımov. Siz gənclərlə görüşdən danışırsınız. İdeyənin ki, hər hansı bir gənclər təşkilatı ilə münasibətiniz olub və olubsa, bu hansı dərslədir? Və milliyyətçilərə qarşı münasibətiniz nədir? Azərbaycanda elə gənclər təşkilatı yoxdur ki, bizim onunla söhbətlərimiz, görüşlərimiz olmasın. Etimad. Əvvəla, müsavat gənclər təşkilatı ilə hər gün görüşürük, söhbət edirik. Eləcə də cəhbəçi gənclərin əlaqələrimiz var. Yeri gəlmişkən cəhbəçi gənclərin təşkilatının Zərdər Rüfət Qurbanını cəhbə kitabları üçün məndən 5 kitab istəyib hazırlamışım, gəlib götürmüyüm. Gəlsin, görürsün. Üstəqil gənclər təşkilatı ilə daimi təmasdayız. Son günlərdə nidacılarla söhbətlərimiz, görüşümüz oldu. Çünki onlara qarşı refleksiyalar var, onlar zaten hədəfdədirlər. VHP-nin, ADP-nin gənclərinə görüşlərimiz çox olubdur. Bütün Azərbaycan Gənclik Birliyi var idi, onların nümayəndələrinə görüşlərimiz olubdur. Milli Cəmafət Partiyasının gəncləri ilə vaxtdaşlı söhbətlərimiz olur. Yəni, bütün təbəqələrdən olan, bütün kəsimlərdən olan gənclərdən söhbətimiz davam edir. Sualınızın son hissəsi kimə aid idi? Mən məsləhət görürəm ki, Müsavat Partiyasının proqramını oxuyasınız. Orada təməl prinsipləri var və təməl prinsiplərdən biri müsavatı milliyyətçilikdir. Orada biz milliyyətçiliyin tərifini vermişik. Biz milliyyətçiliyi nədə görürük? İnsanın öz millətinə sevgisində, insanın öz millətinin müstəqil şəkildə yaşamaq, dövlət qurmaq gücünə inanmasında və insanın öz milliyyəti yolunda fədakarlığa hazır olmasında. Bizim milliyyətçiliyimiz budur və milliyyətçiliyi bu şəkildə çox vacib, sağlam bir istiqamət hesab edirik. Çünki
öz millətini sevməyən xalq özünü sevməyən insan kimi bir şeydir. Özünü sevməyən insan özünü yaşada bilməz, gəlişdirə bilməz, inkişaf elətdirə bilməz. Özünü sevməyən xalq da bu çağdaş dünyanın mürəkkəb mübarizəsində, rəqabətində qabağa gedə bilməz, hər zaman arxada çətin vəziyyətdə olar. Heç bir şeyə baxılmadan, üstəgəl sizin də həmçinin və sizin partiya yoldaşlarınızın da. Mən öyrənmək istəyirdim ki, yəni mənim üçün qaranlıq olan məsələ o idi ki, bilmək istəyirdim. Bu, Rəsul Qulliyevin, yəni Rəsul müəllimin hüquqlarının müdafiəsi üçün siz nəyəcə bir imza atmadınız? Təşəkkür edirəm suallara görə. Axırı sualdan başlayaq, çünki konkret sualdır. Mən Rəsul Qulliyevin də bütün siyasi mühacirlərin də Azərbaycana qayıtmasını tərəfdarıyam. Hər zaman onların bu hüququnu müdafiə edəmişəm və bundan sonra da müdafiə edəcəm. 2005-də yadınızdadır ki, Rəsul Qulliyev Azərbaycana qayıtmaq cəhdi göstərəndə buna tam dəstək verdik. Hətta onun Ukraynaya, Ukraynada bir problemi çıxmışdı. Mən Ukraynaya getdim, o zaman bizim müttəfiqlərimiz hakimiyyətdəydi. Onlarla da danışıqlar apardıq ki, Rəsul müəllimlə bağlı problem olmasın. Ancaq həmin dediyi sənədi mən imzalamamışam, çox konkret səbəbə görə. Mən bunu ictimailəşdirmək istəmirdim, ancaq bir halda ki, siz ictimaiyyətin içində soruşursunuz, mən də cavab verməyə məcburum. O sənəddə yazılır ki, 1995-ci ildə Rəsul Qulliyev xalqın dəstəyindən parlamentin sədri seçildi. Mən bu cümləni qəbul edəmirəm. 95-ci ildə Rəsul Qulliyev xalqın dəstəyindən sədri ola bilməzdi. Deputat seçilə bilərdi, amma parlamentin sədrini xalq müəyyənləşdirmirdi, Heydər Əliyev müəyyənləşdirmirdi. 95-ci ildə Müsavat Partiyasının parlament seçkilərini ümumiyyətlə buraxmayıblar. 95-ci ildə bizim çoxlu sayda müsavatçımızı seçkiyə buraxmayıblar, majoritar qaydada. Və belə bir seçkidə deputat seçilmək və sonra da parlament sədri olmağı xalqın qərarına izah edən sənədə mən imza ata bilmərəm. Çünki mən tarixçiyəm, bilirəm ki, hər bir sənəd nə zamansa ortaya çıxacaq, ona qiymət veriləcək. Mən özümü heç zaman Rəsulzadə ilə müqayisə eləmək cəsarətində bulunmaram. Rəsulzadə fövqəladə bir insandır. Amma mən sizə açıqlayım ki, mən Rəsulzadə bir nöqsan tapa bilirəm. Onun yaradıcılığını oxuyuram, kitablarını oxuyuram, fəaliyyətini öyrənirəm. Nöqsan tapa bilmirəm. Təbii ki, mən o iddiada deyiləm ki, məndən nöqsansızda mənim çoxlu səhvlərim olub və olmamış deyil. Amma heç olmasa şuurlu şəkildə mən səhvə yolu vermək istəmirəm. Mən istəmirəm ki, hafı sabah bir tarixçi ol, mənim imzamı orada görəndə desin ki, axı 95-ci ildə parlament xalq tərəfindən seçilməmişdi. Sən nəyəsən yazmışsan ki, Rəsul Qulliyev xalqın dəstəyi ilə parlament sədri olmadı. Birinci sualınıza qayıdıram. Müsavat Partiyası hər zaman müxalifətin birliyinin tərəfdarı olubdur və bunun dəfələrlə nümunəsini ortaya qoyur. Amma biz müxalifətin birliyinin tərəfdarıyıq. Sevdu müxalifətiyik. Azərbaycanda bu saatə çox sayılı partiyalar var ki, mən onları da günahlandırmıram. Vəziyyət elədi ki, hakimiyyət insanları özündən asılı vəziyyətə salır. O gün bir sıra hörmətli ziyalılarımızdan söhbət edirdik. Onlar da məndən soruşdular ki, bu partiyalarla niyə görüşə maraq göstərmirsiniz, basma prosesi və s. Soruşdum ki, siz akademiyada çalışırsınız da, akademiyanın rəhbər heyətini tanıyırsınız. Akademiyanın rəhbər heyətindən neçəsi ilə siz arxain şəkildə ciddi bir prosesə daxil olarsınız. Adam biraz fikirləşdirir, heç biri ilə. Dedim, yaxşı, alimlərin sırasında tam arxain şəkildə sənin əməkdaşlı ilə adam yoxsa, siz mənə niyə başa düşmək istəmirsiniz ki, niyə biz bu partiyalarla münasibətdir, bu qədər çətinlik çəkdik? Partiyaların bir qismi hakimiyyətin tam nəzarətindədir. Bir qismi Rusiyanın nəzarətindədir. Bir qismi İranın nəzarətindədir. Və iki gündən bir əllərindən başqa iş gəlmir. İşləri, gücləri, birlik çalışları eləmək. Açın, baxın, bir sıra partiya liderlərinin müsahibələrinə, axtarış sistemində baxın. 10 açıqlamalarından, bəyanatlarından 8-i müsahibətlə qarşı hücum. O partiyaların fəaliyyət listəsini götürün. Mən hamısını demirəm, təbii ki, ictimai fəaliyyətdəki partiyalarla bir müddəfiqliyik. Kənarda da bəzi partiyalarla normal münasibətlərimiz var.
Qasım müəllimin lider olduğu Azərbaycan Açıq Cəmiyyət Partiyasında çox vaxtlar səy göstərirlər ki, cəmiyyətdə güclərini artırsınlar, toparlasınlar cəmiyyəti. Amma elə partiyalar var ki, baxın, son iki ildə hansısa bir adlı matruqlar, hansısa bir miting təşkil edibdər, hansısa bir mitingdə küllər şəkildə iştirak edibdər, hansısa bir ciddi bir, yeni bir təşəbbüslə sürüblər. Hələ mənim bildiyim informasiyaları kənara qoyuram, o özəl informasiyaları. Sırf mətbuatda olan informasiyalardır. Mən həmin partiyalarla nə birlik əldə edəcəm? Bu birlik xalqa nə verəsin? Gücləri yox, mövqələri yox, amma deyirlər ki, gəl otur bir yerdə vahid namizədi müəyyənləşdir. Yeri gəlmişkən, sizin sualınızda yanlış bir məqam var idi. Mən şeydə özüm vahid namizədi elan eləməmişim. Mən özüm partiya mənim namizədi elan edir. Mən namizədəm, vahid namizədi deyil, iddiam yoxdur. Kim istəyir, xeyrini görsün. Yığışsınlar, biləsinlər də, niyə eləmirlər? Bir neçəsinə demişəm. İki gündən bir deyilər ki, yığışaq, söhbət eləyə vahid namizəd müəyyənləşdir. Deyirəm, mən marağım yoxdur sizlə bir yerdə vahid namizəd müəyyənləşdir. Mən heç sizin partiyanızın məni müdafiə eləməsinə müraciətləmir. Yığışın bir-birinizi müdafiə eləyin də, niyə eləmirsiniz? Sadəcə olaraq məsələnin başqa bir məqamı da var. Müsavat partiyası olaraq biz həmişə birlik tərəflər olmuşuq. 2003-cü ildə vahid namizəd mövzusunda məndən çox əziyyət çəkən olmuyor. Bütün siyasilərlə görüşmüşük, söhbətlər eləmişik. Ölkənin bütün tanınmış siyasətçilərinə təklif eləmişəm ki, özəl seçkidən il yarım əvvəl başlamışdım mən bu söhbətləri. Gəlin bir primeriz keçirdək. Primerizdə qalib gələn şəxs prezidentliyə vahid namizəd olsun. İkinci yer tutan, üçüncü yer tutan, dördüncü yer tutan şəxslər də vahid komandada yüksək vəzifələrdə təmsil olmağa əvvəlcədən razılaşdırılsın. Faktik olaraq heç kim razılaşmadı bu söhbətə. Və mən 2003-də buna sərf elədiyim enerjiyə heyfim gəlir. Mən təzədən o enerjini sərf eləmək istəmirəm. Mənası olmayan, hətta ziyan verə biləcə bilməsiyə qoşulmaq istəmirəm. Kim istəyir, eləsin. Bizim konsepsiyamız budur ki, prezidentliyə namizədlik ciddi bir işdir. Hətta İlham Əliyev də bugünə qədər namizədliyi verməyə cəsarət çatmır, çünki o bilir ki, o xalq tərəfindən seçilməyəcək, beynəlxalq birlikdə legitimli istəyir, qaranti istəyir, o qarantiyanı da ala bilmədiyi üçün ələki gözləyir. Eləcə də müxalifət sırasında. Prezidentliyə namizədliyi bilsən nə demək? O deməkdir ki, namizəd olan kimi, söhbət təbii ki, ciddi siyasətçilərdən gedir, elə bilir. Sən anadan olan gündən bugünə qədər bütün biografiyan ortalığa çıxarılır. Sən yadından çıxan məqamlar ortalığa çıxarılır. Sənin 7 arxa nəslindən kim varsa, hamısının biografiyası ortalığa çıxarılır. Şantajlar başlayır, kompromatlar başlayır. Belə sadə bir məsələ deyil. Hakimiyyətdə bir buldur dəstəsi əyləşir. Azərbaycan milyardlarla sərvətin üstündə oturublar. Və onlar, biz deyirik ki, hakimiyyət xalqa aiddir. Onlar gülürlər. Necə yəni hakimiyyət xalqa necə aid ola bilər? Hakimiyyət bizimdir, deyir. Və kimsə ciddi bir siyasi qüvvə hakimiyyəti iddia edirsə, onlar hesab edirlər ki, bu qüvvə o milyardları onların əlindən almaq üçün mübarizə aparır. Burada müəyyən həqiqət var, o milyardları onların əlindən almaq üçün mübarizə aparır. Özümüz üçün, yox, xalq üçün, xalqa verilməsi üçün mübarizə aparır. Biz etdik, uğrunda mübarizə belə bir ağır mübarizə. Və bu mübarizədə bizim konsepsiyamız budur ki, kimin bu iddiası varsa, kimin gücü varsa çıxsın ortalığa. Namizədliyi versin, seçkiləri hazırlaşmağa başlasın, cəmaat toplamağa başlasın. Heç bir siyasətçi deyə bilməz ki, əhalinin 99% mənim tərəfimdədir. Heç bir siyasətçi bunu deyə bilməz. Nə demokratik ölkədə deyə bilməzlər, nə burada deyə bilməz. 92-ci ildə xalq cəbhəsinin populyarlığı zirvədə idi. Əbülfəz İlci Bəy ölkənin populyar siyasətçisi idi. Biz azad ədalətli seçki keçirdik, yer gəlmişdə mən fəxr edirəm ki, mənim prezident səlahiyyətlərini icra elədiyim vaxtda keçirdik o seçki, mən nəzarət etdim seçkinin azad ədalətli keçirilməsi. Elçilə həmin seçkidə 59 faiz səs alam. Biz o zaman şoka düşmüşdük. Bir necə anı, xalq cəbhəsi kimi güclü təşkilat, Elçilə Bəy kimi nüfuzlu siyasətçi cəmisi 59 faiz səs alıb. Ancaq indi biz başa düşürük ki, 59 faiz səs nəhəng bir səsdir, çox böyük bir səsdir. Demokratik ölkələrdə 51% hesabında sevinirlər. Yəni, dediyim odur ki, heç bir siyasətçi iddia edə bilməz ki, bütün xalq tərəfindən sevilir, dəstəklənir. Ona görə də çalışmalıyıq ki, kimin iddiası var, çıxsın ortaya. Cəmiyyət fəallaşdırmağa başlasın. Qüvvələr toparlamağa başlasın. Məsəl üçün, o gün Eldar Namazov el hərəkatını topladı, bəyan etdi. Düzdür, hələ özünün namizədliyi bəyənləməyib. Ancaq orada müəyyən adamlar var ki, el hərəkatının adları çəkildi.
Bu adamlar mən cəlb edə bilmərəm. Ya bu başqa bir siyasətçi yox, aktivləşdirə bilməz. Bu köhnə qvardiyadan adamlar var, müxtəlif kəsimlərdən adamlar var. Yıldar Namazov da onları cəlb edir. Siyasi meydana gətirir. Çox gözəl hadisədir. Başqa siyasətçilərdir. Bunu etsinlər. Cəmiyyətimizi fəallaşdıraq. Ondan sonra həm mübarizəyə geçişi ilə bağlı birgə qərarlar qəbul edək, əməkdaşlıq edək. Həm də ki, müəyyən mərhələdə ola bilər ki, seçki mərhələsində, rəsmi seçki kampaniyası mərhələsində oturub danışaq. Görək, kim daha güclü kampaniya yapara bilir, kim daha çox insanı hərək